artıq mövzuya keçid alıb müzakirə aparmağı istəyirik. Yeni tələblər təsdiqlənib Rusiya hökumətinin fərmanı ilə də. Burada rus dilini hardasa başa düşə bilirik ki, hə, orada işləyənlər, çalışanlar, yaşayanlar rus dilini başa düşməlidirlər, müvafiq sənədləri doldurarkən, yazarkən ən azından bilikləri olmalıdır minimal səviyyədə də. Bəs Rusiya tarixini bilmələri nə qədər vacibdir və belə bir qərarın qəbul edilməsi, tələblərin hazırlanması hansı zərurətdən irəli gəlir? Rusiya Federasiyasında miqrantlarla bağlı qanunun təkmilləşməsinə gəldikdə bu hardasa 2013-cü ildən başlayır. Və zaman-zaman Rusiya Dövlət Dumasında miqrantların Rusiyada vəziyyəti ilə bağlı, yaşaması və fəaliyyəti ilə bağlı qanuna müəyyən əlavələr edib. 2015-ci ildən etibarən miqrantların rus dilini bilməsi və bu fən üzrə imtihan verməsi vacib hal aldı və bu ildən etibarən artıq onların həm tarixi, eyni zamanda qanunvericiliklə bağlı maddələri bilməsi tələb olunur. Söhbət Rusiya anayasasının administrativ və yaxud da ki, cinayət məcəlləsinin və digər qanunların bilməsinin, belə deyək də, ekspert səviyyəsində bilməsindən getmir. Söhbət ondan gedir ki, miqrant, əmək miqrantı ona aid olan vacib qanunları bilməlidir. O bilməlidir ki, nə yasaqdır, hansı qanunları pozarsa onu hansı cəza gözləyir və yaxud da ki, hansı fəsadlarla üzbəyüz qala bilər. Rusiya tarixinə gəldikdə isə burada miqrantın elementar bilgiləri olmalıdır. Rusiyanın vacib tarixi günlərin bilməlidir. Bilirsiniz, əslində bu qanunun adını, bu əlavələrin adını bir sözlə təkmilləşdirmə demək olar. Rusiya öz miqrasiyayla bağlı ölkədəki vəziyyəti çalışır ki, tamamilə bir qaydaya salsın. Miqrantların əksəriyyəti fərqli mədəniyyətin daşıyıcılarıdır. Əksəriyyəti rus dilini bilmir. Fərqli mədəniyyətin daşıyıcıları və rus dilini bilməməzdir ki, Rusiya cəmiyyətində müəyyən münaqişə abi havasına səbəb olur. Əgər Rusiyada biz fobiyaların monitoringini aparsaq, görsək ki, Rusiyada hansı fobiyalar var, mən deyərdim ki, miqrantofobiya Rusiya cəmiyyətində var və miqrantofobiyanın səbəblərindən biri də miqrantlarla, əmək miqrantlarıyla yerli əhalisi arasındakı bu mədəniyyətin fərqindən, dilin fərqindən irəli gəlir. Bax, bunlar əslində bu zərurətdən doğur. İkinci bir məsələ, həmin bu qanunla əlaqədar bu Rusiya büdcəsinə müəyyən təsirini göstərəcək. Sözsüz ki, miqrant həmin sertifikatı almaq üçün pul ödəməlidir, dövlət tarifi var və sözsüz ki, bu tarif də dövlətin büdcəsinə gedir. Yəni, istənilən halda Rusiyanın addığı bu addımın arxasında miqrantlarla bağlı vəziyyəti təkmilləşdirmə dayanır. Unutmayaq ki, 20-ci əsrdən fərqli olaraq 21-ci əsrdə Rusiya immiqrasiya ölkəsidir. Və bir məsələ də var. Rusiya bu sahədə təkmilləşdirməklə bir növ qonşu dövlətlərdən olan siyasi elitalara Avrasiya İttifaqına daxil olun mesajı göndərir. Çünki Avrasiya İttifaqına daxil olan dövlətlərdən olan əmək miqrantları Rusiyada Azərbaycandan olan miqrantlar kimi problemlərlə üzləşmir. Onlar bu prosedurları keçmirlər. Onların diplomları təsdiqsiz də tanınır. Onlar 90 gün Rusiya ərazisində qeydiyyatsız yaşaya bilərlər. Yəni, bu cür təkmilləşdirmə qanunlarla bir növ Avrasiya İttifaqına dəvət də var. Bunun pərdəarxası məqamlarından söhbət gedirsə.